Biz cənublular ağzımızın dadını çox yaxşı bilirik. Bizə görə hər fəslin öz xüsusi yeməyi var. Payız və qış aylarının ən xüsusi yeməklərindən biri isə qaşqaldaqdan hazırlanan növbənöv yeməklərdir. Qaşqaldağa digər bölgələr çingir quşu deyir. Bu dəfə isə qaşqaldaqdan döşəmə plov hazırladım. Döşəmə plov üçün qaşqaldağın ətini 2 gün öncədən nar və soğanda marinat edirəm. Sonra soğanları təmizləyib düyü ilə eyni ilə bu qaydada hazırlayıram. 2-3 saata az xodda bişən bu yeməyin dadı çox möhtəşəm olur. Püf nöqtə isə quş ətinin çox yağlı olmasıdır. Çünki bu yeməyə əlavə yağ verilmir. Hazırlayan hər kəsə nuş olsun, göz haqqınızı halal edin. Rastı çahargahdı şurdu renkaran, rastı çahargahdı şurdu renkaran. Yaşıl çakoları, limonların gülü, her yana bakırsan sergidi sergi. Yaşıl çakoları, limonların gülü, her yana bakırsan sergidi sergi. Güzellik kızlarda ilahi vergi. Nanedir ilhamdı gül